UEFA Avropa Liqasının final oyunu başa çatdı. Artıq o qərbdən gələn iddialara soyuq başla cavab vermək mümkündür. Həm də yüksək təşkilatçılığı nəzərə alsaq, həm də əməlimizlə cavab verdik qərbin bəzi iddialarına. Bugün studiyamızda Ona İnformasiya Agentliyinin baş direktoru Vüsalə Mahirqızı dəvət etmişik. Vüsalə xanım, siz də yəqin müşahidə etdiniz bu iddiaları, bu qara yaxmaları oyun öncəsi. Amma oyun öncəsi biz belə yolumuzdan sapmamaq üçün bir bazı cavablarını versək də başımız qarışmışdı təşkilatçılığa. Amma indi artıq bunu safçürü eləyə bilərik, yəni dostumuz kimdir, düşmənimiz kimdir deyə. Kivin bu iddiaları oyuna təsir etdi mi, təşkilatçılığa təsir etdi mi, bizi yolumuzdan belə deyək, ayırdı mı, yoxsa hər şey olduq, olacağı kimdə elə oldu? Əvvəla mən ümumiyyətlə ölkəmizi, cəmiyyətimizi, insanlarımızı təbrik eləmək istəyirəm ki, Azərbaycan növbəti bir beynəlxalq tədbiri, dünyanın diqqətində olan, milyardlarla insanın izlədiyi bir tədbiri, son dərəcə yaxşı bir təşkilatçılıqla, sakitlik, sabitlik şəraitində belə deyək, keçirilməsinə nail oldu. Çox yaxşı, yüksək bir təşkilatçılıq var idi. Həm Azərbaycanda deməli, bu oyunun təşkilatçısı olan UEFA, yəni onun çətiri altında keçirilirdi, eyni zamanda dünyaca məşhur iki komandanın nəxsi olduğu ölkəni, yəni İngiltərə səfirini də qeyd elədiyi kimi dünya standartlarına uyğun olan bir stadionda dünya standartlarının hətta üstündə olan bir təşkilatçılıqla çox yaxşı bir oyun keçdi. Azarkeşlərin iştirakı onların tamamilə sabit, sakit bir şəkildə həm final oyununu izləmələri, həm eyni zamanda final oyunundan əvvəlki günlərdə təşkil olunmuş futbol bayramında iştirakları kifayət qədər yüksək səviyyədə təmin olundu. Mən o ki, qaldı bu iddialara, mən bundan bağlı sosial şəbəkələrdə də yazmışdım ki, əslində oyun çoxdan başlamışdı, yəni oyundan xeyli əvvəl oyun başlamışdı. Mən hesab edirəm ki, sizin dediyiniz kimi həm sözün həqiqi mənasında həmin vaxtda daha çox işin görülməsi, yəni belə deyək ki, bunun üçün bir diqqət ayrılırdı. Həm də artıq hesab edirəm ki, bununla məşğul olan beynəlxalq təşkilatlar da, beynəlxalq bəzi media qurumları da artıq anlamalıdırlar ki, bu hadisələr o qədər baş verdi ki, Azərbaycan üçün artıq bu adiləşib. Belə deyək. Yəni, bilirsiniz, immunitet yararım, açıq danışaq. Sizi bir dəfə bir məsələ ilə bağlı hücuma məruz qaldığınız zaman bu sizdə bir şok effekti yarada bilir. Yəni, insan psixologiyasında da belədir ümumiyyətlə. Artıq ikinci dəfə siz bunu izah eləməyə çalışırsınız, vəziyyəti ortaya qoyursunuz, işinizi görürsünüz, işinizlə sübut edirsiniz ki, bu belə deyil. İddialara real cavab verirsiniz, amma qarşı tərəf yenə də eyni formada o bizim məşhur bir sözümüz var, çax-çax baş ağrıdır. Dərman öz içində də çax-çax baş ağrıdır. Növbəti dəfə yenə eyni proses baş verir. Növbəti dəfə eyni və bir müddətdən sonra bu artıq sizdə bir adiləşir. Siz hesab edirsiniz ki, artıq onsuz da neynəsən, bu insanlar bu işlə məşğul olacaqlar. Mən hesab edirəm ki, əlbəttə mən ümumiyyətlə belə tədbirlərlə bağlı və Azərbaycanın bu strategiyası ilə bağlı tamamilə fərqli bir düşüncə deyim, amma o qurumlar ki, hər dəfə də eyni qurumlardır, deyək ki, Amnesty International-dır, Freedom House-dır və s. və ilaxır, dəxli oldu, olmadı, həmin mövzuya aidiyyatı olmadı, olmadı, yeri gəldi, gəlmədi, eyni trafaret bəyanatları ki, verməkdə davam edirlər və artıq bu qurumlar başa düşməlidirlər ki, bu bir immunitet yaradıb. Onsuz da biz gözləyirik ki, indi Azərbaycan filan beynəlxalq tədbirə ev sahibliyi eləyəcək. Bu vaxtı filan beynəlxalq təşkilatlar artıq adları da bəllidir, onların danışacaq funksionerləri də bəllidir və yaxud da Azərbaycana qarşı bəlli bir, belə deyək, Azərbaycan əleyhinə bir lobby qruplar yaranıbdır. Həmin qrupların hətta tanınan deputatları da və yaxud da siyasətçiləri də bəllidir ki, bunlar danışacaq və bu istiqamətdə danışacaqlar. Bəlli bir senaridir və illərlə bu təkrarlanır, açıq artıq maraqsızdır. Maraqsızlaşıbdır. Yəni, təbii ki, orada orijinal bir şey görəndə, yəni və yaxud da bir yeni bir səs görəndə və yaxud da haqlı bir tənqid görəndə, mən hesab eləmirəm ki, haqlı tənqidə qulaq asmaq lazım deyil. İstənilən ölkə ilə bağlı, istənilən məsələ ilə bağlı təbii ki, problemlər var, təbii ki, rahatlar var. Azərbaycanda olan problemləri ən yüksək səslə Azərbaycan prezidenti özü deyir. Deyir, məsələlərlə bağlı islahatlar elan edir, qərarlar qəbul edir, belə deyir, sanksiya mexanizmləri tətbiq edir. Yəni, problem istənilən ölkədə var və yaxud da
bunu da iddia eləmək doğru deyil ki, xaricdən, hansısa beynəlxalq təşkilatlardan və yaxud da hətta bizim dostumuz olaraq da səmimi tənqidlərini bildirən Azərbaycanın sözün həqiqi mənasında həm iqtisadi, həm siyasi prioritetlərində inkişafa nail olunmasını istəyən qüvvələr var və bunlar daha çoxdular ki, yəni o qüvvələr ki, dəstəklərini ifadə edirlər, öz keçdikləri inkişaf yolunun nümunəsini təklif edirlər. Biz təbii ki, bu tənqidlərə açıq olmalıyıq və gördüyüm qədəri ilə həm ölkə rəhbərliyi, həm ümumiyyətlə cəmiyyətimiz, ictimaiyyətimiz bu tənqidlərə açıqdır. Amma bayaq adını sadaladığım və bir neçəsi də var ki, onların tərkibində bu qurumların nə deməyi, nə deyəcəyi, senariləri belə deyil, eyni hazır press release-i hər dəfə az qala eyni formada bəli, adın dəyişməklə, tədbirin adını dəyişməklə eyni formada səsləndirirlər və bu səsləndirmə də artıq bir immunitet yaradır. Onsuz da bilirik ki, belə olacaq. Amma mənim yanaşmam bundan ibarətdir ki, biz bunu bu cür qəbul eləməklə yanaşı, Azərbaycan təbii ki, bu nə birinci beynəlxalq tədbirimiz deyil, nə də bundan sonra, belə deyək ki, sonuncu deyil. İnşallah Azərbaycana bu tədbirlərin hər biri Azərbaycanın portfoliyasını artırır. Bu tədbirlərin hər biri Azərbaycanda növbəti yeni tədbirlərin keçirilməsi üçün bir yaxşı bir revanşdır, yaxşı bir, belə deyək, təqdimatdır və gələcəkdə mən düşünürəm ki, nəinki biz öz namizədliyimizi irəli sürəcəyik, Azərbaycan üçün bu cür yaxşı təşkilatçılıqlara görə təkliflər olacaq ki, biz başqa beynəlxalq tədbirlər də burada keçirilsin. Mütləq gələcəkdə mənim düşündüyüm budur ki, müasir dünyanın ümumiyyətlə qaydaları bunu tələb edir ki, təşkilatçılığın yanında mütləq bu tədbirlərin PR-ının ayrıca qurulması ilə bağlı da bir strategiyamız olmalıdır. Bu, ayrıca bir komanda olmalıdır, ayrıca bir strategiya olmalıdır. Burada təkcə qara PR-ın qarşısının alınması deyil. Eyni zamanda da bu fürsətlərdən istifadə edərək biz ölkəmizi daha necə tanıda bilərik, daha necə təbliğ edə bilərik. Baxın, bu tədbirlər bizim ölkəmizin turizm potensialının artırılmasında əhəmiyyətli rol oynadı. Bu, çünki insanlar gəldilər və özləri gözləri ilə gördülər ki, bura təhlükəsizdir, burada qonaqpərvərlik var, insanlara gəzib dolaşmaq, gecə səhərə qədər belə Bakının küçələrində rahat istənilən turist gəzə bilir, dolaşa bilir. Onun siyasi mövqeyi, onun düşüncələri, onun dini, onun heç bir belə deyək ki, heç bir fərqliliyi bizim üçün rol oynamır. İnsan kimi, yəni o qəbul olunur, qonaq kimi qəbul olunur, yüksək səviyyədə də yola salınır. Ölkənin turizm potensialının artırılmasına bunun çox böyük rolu olur. Eyni zamanda bu tədbirlər bizim beynəlxalq səviyyədə nüfuzumun artırılmasında, siyasi olaraq ölkəmizin dostlarının çoxalmasında kifayət qədər rol oynadı. Mən hesab edirəm ki, artıq o mərhələdir ki, biz müasir PR üsullarından istifadə eləməliyik. Bu tədbirlər bizə o fürsəti verir ki, biz təkcə qara PR-ın qarşısını almaq yox. Biz gözləməməliyik ki, qara PR başlasın, sonra biz onlara cavab verək, müdafiə xarakterli quraq. Yox, bu tədbirlərin təşkilatçılığı başladığı vaxtı artıq biz onun beynəlxalq miqyasda, təkcə ölkə içində deyil, beynəlxalq miqyasda PR-ını qurmalıyıq və elə bir PR kampaniyası, elə bir strategiya oluşturmalıyıq ki, qara PR eləyənlərin səsi ümumiyyətlə eşidilməsin ki, heç biz onlara da cavab vermək. Mən düşünürəm ki, bu çox önəmli bir nöqtədir və müasir dünyanın tələblərində, müasir şəbəkələri, müasir informasiya alətlərinin gətirdiyi bu reallıqdan çıxış eləyərək Azərbaycan gələcək tədbirlərdə, təşkilatçılıqda mütləq bunu nəzərə almalıdır. Yerli KİV olaraq müdafiə oluna bildikmi və səsimiz ucalara çıxdımı? Yəni, bu qara PR-ın qarşısında gücü göstərə bildiyimi sizcə? Mən hesab eləyirəm ki, göstərə bildik və gördünüzsə bu dəfə Azərbaycana qarşı səslənən əsas iddia əslində çox əsilsiz bir iddia idi. Yəni, bir erməni, bir klubun tərkibində olan bir erməni futbolçunun Azərbaycana gəlməsinin dırnaq arası təhlükəsi ilə bağlı idi. Gördünüz ki, başqa iddialar səsləndirə bilmədilər. Əlbəttə, burada əsas rollardan birinci cənab prezidentin 2019-cu ilin əvvəlindən başlayaraq apardığı belə deyim, radikal islahatlar və eyni zamanda həyata keçirilən fərmanları, o beynəlxalq təşkilatların çoxunda siyasi iddialarla həbs olunduğu, iddia olunan şəxslərin böyük əksəriyyətinin azadlığa buraxılması və s. məsələlərin çox böyük rolu var. Eyni zamanda bütün bunlarla yanaşı, bu iddia ki, Azərbaycana qarşı ləri sunmuşdu Mikhitaryanın, yəni güya təhlükəsizliyi məsələsi ilə bağlı, əslində bunun Azərbaycana heç bir dəxli yox idi. Azərbaycan, belə deyək, bu oyunun sadəcə ev sahibidir, təşkilatçısıdır. Yəni,
ermənilər gəlib. Və bu hələ mən o məsələni qoyuram kənərə. Onu biz qaydacağıq. Yəni burada məsələ nədən ibarətdir? Bu tədbirin təşkilatçı, yəni bu tədbirin keçirən UEFA-dır. UEFA-nın çətiri altında keçirilir və iki komanda bir yerdə oynayır. Beynəlxalq qurum olan UEFA Azərbaycandan təbii ki, o tədbirlə bağlı monitorinq aparılıb. Azərbaycanın namizədliyi ilə bağlı yoxlamalar aparılıb. Digər tədbirlərlə bağlı olan portfoliyolar götürülüb və orada da görülüb ki, bura Mxitaryandan daha çox erməni olan, yəni birbaşa Ermənistanın komandalarını, milli komandalarını təmsil edən ermənilər gəliblər, iştirak ediblər. Hətta 1-ci Avropa oyunlarında bir səhnəni xatırladım sizə. Yadınızdadırsa erməni idmançılardan biri orada medal alırdı və zalda biraz bir uğultu var idi. Cənab prezident əlini qaldırdı, sakitləşdirdi və o idmançının medalla tərtif elədi. Yəni bundan əvvəl elə bir-iki həftə əvvəl gimnastika beynəlxalq Gimnastika Federasiyasının burada keçirdiyi tədbirə erməni idmançılar qatılmışdı. Ondan əvvəl Boks Federasiyasının tədbirlərinə, Güləş ən müxtəlif də, yəni ən müxtəlif. Bəli, bəli, gəlirlər, hər dəfə yüksək səviyyədə bir təşkilatçılıqla qarşılaşırlar. Onların təhlükəsizliyi ilə bağlı heç bir problem yaşamır. Özü də təkcə bu, hətta bunlar idmançılar da siyasi tədbirlər çərçivəsində bura, nə qədər beynəlxalq tədbirlər çərçivəsində erməni millət vəkilləri gəliblər bura. Burada müxtəlif forumlar keçirilib, burada müxtəlif Milli Məclisdə bir neçə dəfə beynəlxalq qurumların tədbirləri keçirilib. Həmin tədbirlər çərçivəsində erməni millət vəkilləri gəliblər. Hətta biz onların, məsələn, informasiya agentliyi olaraq bulvarda gəzərkən şəkillərini yaymışıq. Çox sərbəst şəkildə, heç bir xüsusi belə deyək ki, qoruyucu belə yanlarında olmadan, yəni xüsusi bir mühafizə belə olunmadan rahat-rahat şəhərdə gəziblər. Heç kimin onlarla işi olmayıb. Yəni azərbaycanlıların ümumiyyətlə belə bir insidenti yoxdur. Hətta hər şey bir yana, dünya kirlərində biz heç zaman çox az epizodik olar, bunlar da məişət zəminində olar ki, keçmiş MDB məkanı, indiki MDB məkanı, yəni keçmiş Sovet məkanında demək olar ki, əksər yerlərdə azərbaycanlılar da çoxlu təşkil edir, ermənilər də. İndiyə kimi dünya mediasında kim oxuyub ki, orada azərbaycanlıların ermənilərə qarşı bir hücumu olub, onlara qarşı bir nəysə bir vəhşi hərəkət olub. Biz bunun əksini görmüşük dünyada. Yəni dünyanın gözü qarşısında bir Xocalı örnəyi var. Əksi yoxdur hələ ki. O ki qaldı Mxitaryanla bağlı, dediyim kimi, burada Azərbaycan UEFA-ya təhlükəsizliyi ilə bağlı öhdəliyini qəbul edib, tam zəmanət məktubu verib, UEFA bundan bağlı monitorinqlərini aparıb, Mxitaryanın bura gəlib-gəlməməsi, o yarışda iştirak edib eləməməsi, onun komandasının və UEFA-nın məsələsidir. Bizim ev sahibi üçün burada eləyə biləcəyimiz bir şey təhlükəsizliyə təminat verməkdir, müasir standartlara uyğun təlim məşq toplantılarını keçirməkdir, şəraiti yaratmaqdır ki, Azərbaycan da bunun üstündə eləyibdir. Mən hətta bura gələrkən biraz internetdə araşdırma apardım və baxdım ki, son illər ərzində UEFA-nın final maçlarının ən sakiti, ən sabiti burada keçib ki, hətta dünəndən başlayaraq buna görə belə bizi iddiam edirlər ki, niyə bu qədər sakit keçdi? Yəni, İngilislərin davalarını öyrəşiblər. Hə, yəni belə bir şey yoxdur. Son 10 ildə qeydə alınan 3-cü ən çox azarkeş sayıdır. Həm də baxmayaraq ki, deyirlər, 68.700 idi, amma 51.000 insan gəldi, 51.370 nəfər. Amma bu özü də son 10 ildə 3-cü ən böyük göstəricidir. Bu qədər sakit, insidentsiz şəkildə hər kəs oradan getdi, çox sakit şəkildə getdi və dediyim ki, mən hətta bir neçə yerdə bunu belə oxudum və heyrətə gəldim ki, niyə bu qədər sakit keçirdi? Yəni, bunu belə bizə ittiham kimi rəli sürmək ki, artıq bu türlərin məşhur bir sözü var, pəs yəni. Yəni, bu qədər qərəzlə yanaşılması məsələni göstərir ki, burada Azərbaycana deyiləcək bir irad yox idi. Yenə deyirəm, Mxitaryan məsələsi də bir daha təşrar edirəm. Bu məsələnin Azərbaycana heç bir aidiyyatı yoxdur. Onun bura gəlib-gəlməməsi UEFA-nın və komandasının problemidir. Bunu belə Azərbaycana qarşı qoymaq, hətta o kiçik provokasiyalar hazırlamaq ki, onun şəkili olan koftalarla belə şəhərdə adamlar gəzdilər. İndoneziya turistlər onun futbolkası ilə gəzdilər. Bəli, kiçik bir provokasiyalar idi ki, yəni Azərbaycanlılar o da alınmadı. Yəni, bu, bilirsiniz, bunun bir tərəfi də çox yaxşıdır əslində və bu həmin o Azərbaycanla bağlı iş aparan, onların burada çoxlu təbii ki, həm açıq, həm gizli nümayəndələr də var idi və kütləvi informasiya vasitələri də. Bəli, bəli, qeyri-hökumət təşkilatlarının nümayəndələri də var idi və onların hamısı üçün əslində bu nəticə çıxarmalı bir mesajdır. Söhbət nədən gedir?
Əlbəttə Azərbaycan xalqının Dağlıq Qarabağ ilə bağlı olmazsa olmazı var. Dağlıq Qarabağ problemi ilə bağlı. Bəli, bu məsələ ilə bağlı Azərbaycanın güzəşti yoxdur. Əlbəttə Azərbaycan cəmiyyəti və Azərbaycan insanı üçün bu problem, bu məsələ, torpaq məsələsi, işğal olunmuş ərazilər məsələsi olmazsa olmazdır. Amma görürsünüzmü, hətta bizim də çox təəssüf ki, mən sosial şəbəkələrdə oxudum, bəzi özünü o müxalifət hesab eləyən, güya ki, daha vətənpərvər olan adamlar, güya dırnaq arasında yenə deyəcəm bunu, deyirəm, səbəbini deyəcəm nəyə görə. Bunlar deyir, müqayisə eləmək istədilər ki, niyə görə ona dözümlü yanaşdı Azərbaycan polisi də, Azərbaycan cəmiyyəti də. Çünki Azərbaycan cəmiyyəti nə baş verdiyini, bu hadisələrin nəyə hazırlandığını, bu ssenariləri, bu səhnələrin nədən olduğunu çox yaxşı fərqindədir. Azərbaycan cəmiyyəti bu provokasiyaların çox yaxşı fərqindədir. Bu həm içərdə, həm çöldə o mixatariyançılara, mixatariyanlara, kiçik mixatariyanların hamısına cavab olmalıdır. Ki Azərbaycan cəmiyyəti nə oyunlar qurulmasının fərqindədir. Azərbaycan cəmiyyəti onun üzərindən hansı provokasiyalar hazırlanmaq istəməsinin nəzərində Və buna görə də keçməz bu cəmiyyətdə. Bu, artıq insanlarımız başa düşürlər ki, onların ən müqəddəs hisslərindən, onların o Qarabağla bağlı duyğularından, emosiyalarından nə üçün istifadə eləmək istəyirlər. Və inan ki, insanlar bunu bildiklərinə görə, məsələn, bu günlər ərzində elə həmin o həm o geyimlərlə bağlı, həm sosial şəbəkədəki qızışdırıcı mövqə tutan o adamlar ki, vardır ki, niyə buna dözürlər və s. və ilaxır. Onlarla bağlı, mən hətta siyasətdən kənar insanlarla söhbət edirdim və onlar deyirlər ki, hamı başa düşür ki, bu provokasiyadır. Bunu eləyirlər ki, dünyanın beynəlxalq media qurumları buradadırlar, təmsilçiləri buradadır. Burada bir balaca bir milli, etnik zəmində bir şey düşsün və yaxud da bir dözümsüzlük nümayiş etsinlər və desinlər ki, deməli, Azərbaycanda, görürsünüz, Azərbaycanlılar bu qədər dözümsüzdürlər, hətta bir şəkilə belə dözə bilmirlər və s. Bu, əslində, çox yaxşı, əslində, mənim üçün, məsələn, bir media nümayəndəsi kimi, bir PR-çı kimi çox yaxşı bir feedback idi, bir geri dönüş idi cəmiyyət tərəfindən. Demək ki, cəmiyyət nə baş verdiyinin, hansı oyunlar qurulduğunun fərqindədir. Bu, bizim özümüz üçün, bizim cəmiyyətimizin sağlamlığı baxımından çox yaxşı bir mesajdır. Həmin o Azərbaycanın üzərindən, Azərbaycan cəmiyyətinin üzərindən, Azərbaycan dövlətinə oyun oynamaq istəyən adamlar üçün üzgünəm, onlar üçün çox pis mesajdır. Onlar başa düşmədilər ki, cəmiyyət artıq bunu bilir. Cəmiyyət bunu bildiklərinə görə də bu taktikalar keçməyəcək. Ola bilsin ki, bəzi ölkələrlə qarışıq salırlar həm də. Təbii, yenə deyirəm, burada cəmiyyətin o yetişkinliyi, cəmiyyətimizin və bu məsələlərdə biz bəzən bir neçə il öncə insanlarımızın arasında deyilirdi, bu forumlar nəyə lazımdır, bu tolerantlıq danışıqları nəyə lazımdır, bizim bu qədər tədbirlər, bu Eurovision, birinci Avropa oyunları və s. və ilaxır. Bax, bunların hamısı cəmiyyəti biraz, belə deyir, bu məsələlərlə bağlı agah elədi. Bu problemlərin nədən doğduğunu, Azərbaycana qarşı olunan dırnaqarası tənqidlərin, daha çox ləkələrin, qara yaxmaqların heç də Azərbaycanı sevməyindən, Azərbaycan cəmiyyətinə sevgidən olmadığını anladılar. Yenə deyirəm, bizim cəmiyyətimizdə problemlər yoxdur mu? Var. Amma Azərbaycan cəmiyyəti artıq qəbul edir və fərqindədir ki, o problemlərin həlli də Azərbaycan prezidentinin iradəsi ilə baş verir, Azərbaycan prezidenti öz iradəsi ilə həll eləyir bunu və Azərbaycan cəmiyyəti özü prezidentin arxasında dayanmaqla, xalq olaraq prezidentimizə bu islahatlarda dəstək göstərməklə özümüz həll eləyəcəyi problemləri bu insanların, dərdi, səri bizim problemimizi həll eləmək deyil. Bu insanların bir qisminin dərdi, səri bu məsələlərdən istifadə edib ölkədə çaxnaşma yaratmaqda. Bir hissəsi isə buna açıq məncə demək lazımdır. Vaxtı ilə Azərbaycanın maraqlarına uyğun olmadığı üçün Azərbaycandan getmiş bəzi xarici şirkətlər, bəzi iqtisadi qurumlar var ki, bunlar incikdilər və bir növ deyək ki, qisaslarını alırlar. Bəli, bəli. Və o qurumlar, o kənarda olan dırnaqarası Azərbaycan təmsilçilərinə yaxşı qrantlar verirlər ki, onlar çıxsınlar müxtəlif sosial şəbəkələr üzərindən və s. xalqla öz dilində, belə deyək ki, xalqı bir az qızışdırmaq deyək də, yəni emosiyaların üzərindən oynamaq, oynasınlar. Belə və erməni məsələsi dediyim kimi bilirlər ki, çünki Dağlıq Qarabağ məsələsi Azərbaycan xalqı üçün olmazsa olmazdır. Amma bəli, sarı simdir. Bəs buna toxunsunlar, o məs Azərbaycan dilində, o qrantlar ona görə verilir və onları verənlər də dediyim kimi, buradan zamanında məhz Azərbaycan xalqının maraqlarını ifadə eləmədikləri üçün
qovulub getmiş şirkətlərdir. Və bu açıqdır və məncə bunu Azərbaycan cəmiyyətinə bir daha da açıq şəkildə demək lazımdır. Amma son proses göstərdi ki, cəmiyyət nə baş verməsinin fərqindədir tamamilə. İngilislər başla yaxşı oynayır həm futbolda, həm də siyasətdə. Yəni onlar artıq formalaşıb. Məşhur ifadələr var. Məşhur ifadələr var. Bəli, təbii ki, bayraqları burada əsmədi. Bir məqam var. Növbəti yarışlar bizi gözləyir. Yay festivalı var. Bəli. Ondan əvvəl mötəbər yarışlar var, sonrasında yarışlar var. Gələn bu vaxt təxminən Avropa çempionatının seçmə oyunları var. Dediyiniz kimi biz bəlli bir PR strategiya qurmalıyıq. Mütləq. Onu qurmağa vaxtımız varmı, yoxsa azdırmı və hansı təcrübədən yararlanmalıyıq, nə şəkildə qurmalıyıq ki, bu qara PR-ın belə deyək, heç meydana çıxmasın, yaxud çıxarsa görsənməsin. Mən hesab eləyirəm ki, vaxtımız var. Heç vaxt gec deyil. PR üçün heç vaxt gec deyil. O halda ki, ölkəmizin çox gözəl bir portfoliyası var PR üçün. Beynəlxalq tədbirlər, təşkilatçılıq, tolerantlıq və hesab eləyirəm ki, əlbəttə ki, biz heç cür düşünə bilmərik ki, bu qara PR heç vaxt olmayacaq. Bu qara PR həmişə olacaq. Biz buna hazır olmalıyıq. Çünki bu cür bir regionda, bu cür sabitliklə gedə bilən, bu cür özünün milli maraqları üzərində siyasət yürüdən bir ölkəyə qarşı istənilən harda qara piyar olacaq. Bu ölkənin çox həssas problemləri ilə, bu ölkənin milli mənəvi dəyərləri ilə ona hücum eləyənlər olacaq. Etə, axırıncı 28 may ilə bağlı, Respublika günü ilə bağlı qəbulunda cənab prezident bu məsələni çox gözəl vurguladı. Onun çıxışında ən həssas nöqtələrdən biri bundan ibarət idi ki, sosial şəbəkələr üzərindən bəzi deməli vasitələrlə xalqımızın milli mənəvi dəyərlərinə, bayaq siz gözəl ifadə elədiniz, sarı simyə toxunan məsələlərlə bağlı mesajlar vermək istəyirlər. Oradan elə şeylər eləmək istəyirlər ki, o təxribatlara geri cavab verilsin. Biz həm daxildə, həm də xaricdə geniş bir PR strategiyası qurmalıyıq. Artıq sosial şəbəkələr, artıq müasir informasiya alətləri buna imkan verir. Mən hesab edirəm ki, Azərbaycanda bunu qurmaq imkanında olan mütəxəssislər də var. Lazım olanda xaricdən də mütəxəssis dəvət eləmək mümkündür. Azərbaycan kimi həssas regionlarda olan və beynəlxalq tədbirlər keçirmək təcrübəsi olan, o tədbirlərlə bağlı özünün gözəl beynəlxalq PR-ını qurmuş ölkələr, nümunələr var. Onlarda mütəxəssis dəvət eləmək olar. Mən hər zaman söyləmişəm, ümumiyyətlə xarici mütəxəssislərin dəvət olunub, onların təcrübəsini öyrənməkdə heç bir belə deyək, qəbahət görmürəm. Şəxsən mən PR üçün məmnuniyyətlə öyrənərəm o təcrübəni. Öyrənmək və bunu qurmaq lazımdır. Burada istiqamət iki olmalıdır. Bir, mümkün və gözləniləcək qara PR-a qarşı əvvəlcədən strategiya hazırlamaq və bu strategiyanı həyata keçirmək, zamanında hücumlara cavab aksiyaları vermək və eyni zamanda o hücumları hətta çox minimal səviyyə salacaq və yaxud onları görünməz edəcək normal bir PR kampaniyası və taktikası qurmaq. Təşəkkür edirəm Sara xanım. Real olaraq, Real TV olaraq ona və sizə təşəkkür edirik. Çox sağ olun, minnətdaram. Gündə bir inqilab rənginə boyanan Ermənistan bir tərəfdə, bir erməni ilə özünə xal qazanmaq istəyən kütləvi informasiyaları digər tərəfdə. Amma bu kivlənmiş iddialar da artıq Sara xanım dediyi kimi dünyaya məlumdur. Biz öz yolumuzu gedirik, növbəti yarışlar var qarşıda, ona hazırlaşaq və PR-ımızı elə quraq ki, bizə atılan daşlar maksimum topuğumuza dəysin. Hələlik.